Azərbaycanlı oyuncunun xaricə aparılması və bir Azərbaycan baş məşqçisi necə düşünür? Bir klub rəhbəri oyuncu transferində nəyə fikir verir? Təcrübə var və bir cəsarətli bir komandamız var. Məsuliyyət daşıyırıq biz. Xaricdən olan bir neçə partnyorlar var ki, onlar bu kimi tədbirləri qaçırmaq istəmirlər. Manchester City-yə qarşı sabah gözümün qarşısında Antalyada o komandanı demək olar ki, udacaqdı. İki baş məşqçi bir-biri ilə belə deyək də dalaşdılar, dava etdilər orada. Biz bu anlaya bilmirdik bunu. Təbii ki, Azərbaycan son illərdəki məsələn Qarabağın uğurlarını hamı bilir. Bu yaxşı bir haldır. Bu FIFA futbol agentlərinin də işini asanlaşdırır bir növ. Baxın, bizdə belə bir komanda var. Tanıyırıq Qarabağı. Məsələn, bir universitetə girmək üçün bir səbəb olur əslində. Salam dəyərli Sport Info TV izləyiciləri, Bakı növbəti futbol festivalına hazırlaşır. Dünyanın müxtəlif ölkələrindən təcrübəli futbol adamları 6-7 iyun tarixində paytaxtımızda keçiriləcək futbol konferans Bakı 2026 tədbirində iştirak edəcək. Tədbir beynəlxalq tədbirdir və regionda bir ilkdir. Təşkilatçısı isə Qolat Sport Servisi və bugün verilişimizin də qonağı məhz Qolat Sport Servisin rəhbəri Səid Bağırovdur. Səid bəy, xoş gördük. Çox sağ olun, Xanlan bəy. Təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Məhz elə qarşıdakı dəqiqələrdə konferansla bağlı bizi maraqlandıran suallar, konferans ətrafında bizi maraqlandıran suallar, məhz konferansın mahiyyəti nədən ibarətdir? Bu yöndə müzakirələrimiz gedəcək, suallara cavab tapmağa çalışacağıq. Düşünürəm ki, ilk öncə konferansla bağlı fikirlərə keçmədən elə təsisçisi və rəhbəri olduğunuz agentliklə bağlı, təşkilatla bağlı bir fikirlərinizi bizə bildirəsiniz. Mahiyyət nədir, yaranmaqda məqsəd nədir, fəaliyyət çərçivəsi nədən ibarətdir? Çox sağ olun, Xanlan bəy. Gözəl sualdır. Əslində, bu sualı hər zaman cavablandırmağa özüm də çox can atıram. Qolat Sport Servis şirkətimizin adıdır. Biz sonra isə 2023-ün oktyabrından sonra isə mən FIFA lisenziya aldıqdan sonra və futbol agency sözünü əlavə etdik və biz beləliklə həm idman xidməti, həm də futbol oyuncu transfer işi xidmətini həyata keçiririk. Əvvələ gəlsəm, Qolat ümumiyyətlə ideyası hobbidən başlayan bir ideyadır. Biz 2015-ci ildə, hətta 2014-ün axırlarında müxtəlif mini futbol turnirləri həyata keçirməklə başlamışdıq. Bu bir həvəs idi. Hətta öz belə deyək də ətrafımızda şirkətlər və s. və sonra gördük ki, bu çox əyləncəli hala gəlməyə başladı. 2017-də biz şirkəti rəsmiləşdirdik və ondan sonra artıq xidmət göstərməyə başladıq və sloqanımız əslində sizi idmana dəvət edirik. Bu hər kəs üçün belə keçərlidir. Mini futbol turnirindən başlayaraq biz sonra basketbol, voleybol və masa tenisi və digər idman tədbirlərini də həyata keçiririk. Son 2-3 ildə daha aktiv bir həyat belə deyək də təşkil edirik insanlara, amma həftə sonları daha stres azaltmağa yönəlik. Artıq böyük turnirləri davamçısıyıq, başlatmışıq. Mən hətta deyərdim ki, Avropa çempionu olan, dünya çempionu olan bizim mini futbol komandamızın bəzi oyuncuları bizim turnirlərdə tələbə vaxtı oynayan oyuncuları idi. Maşallah, çox da biz də hiss edirik ki, əslində bu idmanın, məsələ mini futbolun inkişafında az da olsa müəyyən bir tövsiyəmiz olub. Yəni, belə yekunlaşdırmaq istəyərdim bu hissəni. Sədəm, ümumiyyətlə bizim futbol spesifik sahədir. Kənardan göründüyü qədər də asan deyil. Maraqlıdır, ilk addımlar necə gedir o çətinliklərin, burulğanların içərisində və fəaliyyətdən razısınız arxada qalan bu dövr ərzində? Əgər sualınız sadəcə idman tədbir təşkilatçılıq nöqteyi nəzərindəndirsə, təbii ki, orada müəyyən bir təşkilatçılığın özünün bir çətinliyi var. Ümumiyyətlə, məsuliyyət daşıyırıq biz. Biz böyük şirkətlərlə, dövlət qurumları ilə işləyirik. Hansı ki, kiçik bir saat içərisində orada futbolun, mini futbolun məsələn, və ya da voleybolun, basketbolun baş vermə sürəcində müəyyən risklər var. Biz o risklərə başdan hazır olmalıyıq. Orada 0-dan 100-ə qədər bütün prosesi idarə etməliyik. Əlbəttə ki, çətindir, amma artıq bir təcrübə var və bir cəsarətli bir komandamız var. Biz davam edirik.
Söhbət əgər sualını sən də böyük futboldan Bəli. Artıq qısa müddətdə biz sizi böyük futbolda görürük. Bəli. Bəzi əməkdaşlıqları da görürük. Təbii ki. Mən deyərdim ki, ölkəmizdə yəni FIFA imtahanına keçən, yəni ilk Azərbaycanlıyam, mən imtahanla keçən, düşünürdüm ki, imtahan ən çətin hissəsidir, xanım bəy. Amma ən çətin hissəsi məncə bu prosesə girmək imiş. Ümumiyyətlə bu prosesi başlamaq imiş. Çünki şəxsən bir futbol belə keçmişim yoxdur. Peşəkar oynamamışam. Müəlliməm, ən çox bunu deyirəm universitetdə və digər bir biznes sahəsində çalışıram. Qolat əlbəttə ki, 2015-ci ildən fəaliyyət göstərən bir idman tədbir təşkilatçısıdır. Amma bu xidmətlər daha çox belə deyək də peşəkar olmayan, amatör dediyimiz insanlar üçün, normal sıravi insanlar üçün təşkil etdiyimiz tədbirlərdir. Burada təcrübəmiz var. Amma 2023-ün oktyabrından sonra, hansı lisenziya aldıqdan sonra 2024-ün yanvarından artıq aktiv başladıq FIFA agenti kimi fəaliyyət göstərməyə. Tam səmimi deyirəm, hələ də öyrənirəm və çox da çətindir. Çünki burada balanslar çoxdur. Siz hamısını təmin etməlisiniz. Klub məsələsi var, oyuncu məsələsi var, agentlik məsələsi var, menecer və ciddi bir ekosistemdir. Bunu öyrənmək üçün zaman lazımdır, təcrübə lazımdır və etiraf edirəm ki, dediyim kimi öyrənirik, amma məncə biz sürətlə öyrənirik və düzgün partnyorlar tapmağa çalışırıq və yetər qədər də uğurlu bir belə deyək də müddətimiz var artıq 2 il yarım içərisində həm yerli oyuncu belə deyək də rəqəmlərimiz olsun, transferlərimiz olsun daxildə Azərbaycan Premyer Liqası və yaxud da 1-ci divizyon səviyyəsində, həmçində xaricdən gətirilmək oyunçular olsun, xaricə aparmaq oyunçu olsun ki, bizim ən vacib hədəfimizdir. Azərbaycanlı oyunçunun xaricə aparılması. Bu nə qədər bəzilərinə təbii ki, istehsalı, gülməli, yanaşa bilənlər çoxdur. Amma biz elə düşünmürük. Biz düşünürük ki, biz bunu etmişik bir dəfə, yenə də edə bilərik. Bəlkə də sualınıza tam cavab verəmədim, amma ən azından irəliləyən dəqiqələrdə... Prosesdə, gedişatda suallarımız olacaq bu yöndə. Biz istiqaməti alaq, elə başda keçiriləcək konferansla bağlı. Artıq böyük bir konferansdır. İkinci dəfə Bakıda keçirilir. Birinci ilə bağlı təəssüratlar və ikinci ilə bağlı gözləntilər nədən ibarətdir? Bu barədə həm də konferansın bir mahiyyətini bir qədər açaq, izləyicilərimiz üçün də aydın olsun. Yəni, belə deyim, son zamanlarda ən çox müzakirə etmək istədiyim bir mövzudur, eşitmək istədiyim bir suallardır. Biz keçən illəri Sport Fest deyə bir tədbir həyata keçirdik. Burada tələbələr arasında turnir var idi və çox yetəri qədər də yaxşı hazırlaşmışdıq. Və biz bir anlıq deməyim, belə bir fikir gəldik ki, əslində biz kiçik bir konferans edə bilərik ölkədə. Futbol konferans Baku. Yəni bu formada edə bilərik və müzakirə etdik. Qısa zamanda, bir ayın içərisində bir hazırlıq elədik. Mən sizə niyə detallı danışıram? Çünki hər bir detal bizim üçün orada vacib idi. Və biz ilk öncə Türkiyədən olan mütəxəssisləri dəvət etdik və Azərbaycanlı yerli mütəxəssislərimizi həmin səhnəyə gətirdik və mövzu qoyduq. O mövzu ətrafında müzakirə, yəni plan bu idi və planı 0-dan 100-ə qədər mən deyərdim qüsursuz şəkildə həyata keçirdik qısa zamanda və biz hiss elədik ki, əslində ölkəmizdə belə bir tədbirə ehtiyac var. Məhz o konferansda biz mahiyyət sualını verdik. Ümumiyyətlə, müəlliməm və müzakirələri sevirəm və bilirəm ki, ümumiyyətlə, hər bir məsələ, hər bir mövzu inkişaf etmək istəyirsə, müzakirə çıxmalıdır, sağlam müzakirə olmalıdır, danışılmalıdır ümumiyyətlə. Təbii ki, bir konferansla siz böyük bir ekosistemi həll edə bilmərsiniz. Bu sadəcə kiçik bir hissədir orada. Həmçinin bir agentlik olaraq, açıqçası bizim ümumiyyətlə bu prosesdə necə baxırıq, biz bir Azərbaycan baş məşqçisi necə düşünür, onu mən bilmək istəyirəm, öyrənmək istəyirəm. Bir klub rəhbəri oyuncu transferində nəyə fikir verir? Mən onu dinləmək üçün ümumiyyətlə böyük zaman lazımdır. Amma bir konferans formatını düzənləyib, səmimi bir platforma düzəltməyə çalışdıq və həqiqətən səmimi alındı. Biz xatırlayıram ki, bu epizodu deməliyəm, biz 80 nəfər dəvət etmişdik və müəyyən hazırlıqlarımız da ona görə idi və dəvətnamələr də göndərmişdi insanlara. Çox da maraqlı gedirdi və konferansın artıq başladığı müddətdə bir saat sonra əməkdaşım yazdı ki, bizim artıq yerimiz yoxdur. Yəni 100-ü keçmişik. Maraq böyük. Maraq böyükdür və maraq əslində biz dəvətnamə olduğu üçün biz yəni düşünürük 80 gələr, bəlkə 10 nəfər az gələr elə, amma bir də sadəcə gələnlər var idi.
Biz hiss elədik ki, okey, bu əslində insanların dinləmək istədiyi, öyrənmək istədiyi bir platformadır. Bu ola bilər. İkinci konferansla bağlı sualınızı yeniləyin və mən tezdən Gözləntilər. İkinci konferansdan. Bəli. O zaman belə bir fikirlə başlayayım mən. Bir şirkət və ya bir ideya, bir fikir mənə görə lokalda qalmamalıdır. Davamlı inkişaf etməlidir. İnkişaf etməsi üçün də açılmalıdır. Və biz belə baxırıq ki, mən əgər bir FIFA agenti olaraq davamlı konferanslara gedirəmsə, insanları tanıyıramsa, açıqcası niyə onlar bura gəlməsin? Niyə biz onları bir yerə toplayıb, niyə bizim bir Azərbaycanlı bir gənc X bir, məsələn, DR Erkut Söğütü tanımasın? Və yaxud da Frank Rudolf'u niyə izləməsin belə? Və yaxud da Fernando Matos'u niyə görməsin? Və yaxud da ondan söhbət eləməsin? Bu söhbət burada gedir. Həm, yəni əlbəttə ki, bu futbol konferansıdır. Biz orada dəvət edəcəyimiz şəxslər futbol camiamızdan olan insanlardır, yerli. Təbii ki, bura yerli, xarici, regional, bir çox yerdən maraqlar var. Mahiyyətimiz isə, yenidən deyim ki, biz araşdırma da etdik ki, əslində bizim regionda və Azərbaycanla əlbəttə ki, başda olmaqla regionumuzda bu tərz konferans yoxdur. Mən davamlı izləyirəm biznesləri. Bir çox bizneslər, yəni onların bir platforması var. Azərbaycanda yoxdur. Biz bunu ilkini başlatdıq və ikincisini artıq sayılı günlərimiz qalıb. Sualınızın cavabını belə tamamlamağa çalışım ki, mahiyyət əlaqələri inkişaf etdirilməsi, əslində mövzuların dinlənilməsi, futbol inkişafı nədir? Yəni bunu futbol ümumiyyətlə akademiyadan tut, transfer işləri necə olur? Orada proqramımızda xeyli gözəl mövzular var və ekspertlər öz ölkəsində öz uğurlu кейslərini və yaxud da bildiklərini izləyicilərimizlə, daha doğrusu dinləyicilərimizlə bölüşəcəklər. Məqsəd burada əlaqələrin artırılması, platformanı genişləndirmək, bir növ öyrənmək, təcrübələri eşitmək və ölkəmizi, Bakımızı bir növ tanıtmaq. Yəni bu istiqamətlərimiz bu formatdadır. Ekspertləri qeyd etdik, təcrübəli simalar, bəzilərinin adını saydınız. Ümumiyyətlə bu barədə bir açıqlama verək, kimlər olacaq və birinci konferans, ikinci konferans arasında maraq hansı səviyyədədir, artan tempdədirmi, həm bizim ölkə olaraq, bizim futbol camiası olaraq, həm də gələcək futbol adamları aspektindən baxası olsaq. Əla. Əlbəttə ki, maraq, mən deyərdim, çox artıb. Hətta bizim planlaşdırdığımız belə deyək, maraqdan daha çoxdur. Səbəb, insanlar xaricdə, mən deyərdim, daha çox bu kimi tədbirlərə getməyə can atır. Çünki onlar orada bir əlaqənin, onların işlərində, gələcək planlarında nə qədər vacib rol olduğunu anlayır. Bir ənənəyə çevrilib olardı. Bəli. Və öyrənməyə açıqdırlar. Mənim Azərbaycanda gördüyüm məsələ, bizim insanlar, yəni insan deməyim, yanlış anlaşılmasın, futbol camiasında müəyyən bir kəsim var ki, belə bir, sanki öyrənmişik, bu artıq bilirik. Bu işi bilirik mesajını verməyə çalışırlar. Bu ola bilər. Amma mən düşünürəm ki, futbol çox sürətli inkişaf edir. Yəni, davamlı yeniliklərə açıq olmaq lazımdır. Öyrənmək heç vaxt gecikmir. Bəli. Yəni dediyiniz kimi. O mənada biz yenə də deyirik, yəni bir iki konferansdan siz nəyi söylədə bilmərsiniz, amma bir ənənə formalaşdıra bilərsiniz. Çünki o materialı siz eyni zamanda internetdən də açıb oxuya bilərsiniz. Sadəcə insanlar öyrənməyə açıqdırlar. Yəni açıqcası bu prosesdə xaricdən adını saydığım bəzi spikerlər hansı ki, yenə də sadalaya bilərəm. Chris Barnes deyə bir insan var. Adamın məqaləsi 20 min insan onun məqaləsinə sitat eləyir. Adam, yəni, belə deyək də, Manchester City-yə, İngiltərədə yəni, öz təcrübəsi və s. Bizim konferansda olması ölkəmiz üçün xeyirlidir. Əlbəttə ki, bu prosesin bu format almasında əsas tərəfdaşlarımızdan biri olan, mən onu qeyd eləməliyəm mütləq, Azərbaycan Futbol Federasiyasıdır. AFFA-dır, bəli. Yəni, biz o layihəni təqdim edəndə və müzakirə edəndə çox sağ olsunlar ki, buradan da fürsətdən istifadə edib təşəkkür etmək istərdim ki, getən çox müsbət yanaşdılar və bu prosesdə bizə bir dəstək göstərdilər. Bu dəstək bizim, əlbəttə ki, bu konferansda biz hər hansı formada ölkəmiz üçün
bizim insanlar üçün göstərməyə çalışırıq ki, bu var. Başqa ölkələrdə də bu konferanslar var. Yəni üzərimizdə işləməliyik, getməliyik, gəzməliyik, görməliyik, öyrənməliyik və bunun üçün cəhd edəcəyik. Və həmçinin xaricdən olan bir neçə partnyorlar var ki, onlar bu kimi tədbirləri qaçırmaq istəmirlər. Orada yer almaq istəyirlər. Çünki öz markasını tanıtmaq istəyir, öz məhsulunu göstərmək istəyir. Hər zaman belə deyək də, üz-üzə görüşməyin, tanış olmağın, iş görməyin üstünlükləri var. Bu bir standartdır, mən deyərdim. Və məhz insanlar ona görə marağı çoxalıb və bir növ biz də uğurlu olacağımıza qəti şübhə etmirik. Yəni, olacaq. Zaman ala bilər. Bu hələ bizim ikinci konferansımızdır. Qismət olarsa növbəti illərdə davam edəcək. Yəni. Səid müəllim, doğru qeyd elədiniz. Getmək, öyrənmək lazımdır. Biz zaman-zaman da həm uşaq futbolunda, həm klublarımızla bağlı məşqçilərin xüsusilə təcrübə keçməsi üçün ölkə xaricinə getməyin təqdir edirik. Amma siz daha qısa variantı, daha uyğun, yaxın variantı həyata keçirirsiniz. Onları bura gətirirsiniz. Artıq bizim getməyimizə ehtiyac qalmır. AFFA-nın bu işi bəyənməsi, dəstəkləməsi, təqdir olunmasıdır. Futbol Federasiyasının maraqlıdır. Klublarımızın yanaşması necədir bu məsələdə? Maraqları, diqqətləri necədir? Tam səmimi deyəcəm. Yəni düşünürəm ki, məndən inciməzlər. Xarici spikerlərin onlarla bu ünsiyyətə dəvət etmək daha asan alınır. Nəinki yerli klublarımızın tərəfindən olan belə deyək də funksionerləri. Bəli. Əslində hamısı çox olsun dəstək vermək istəyirlər. Amma mənim gördüyüm bir məsələ var. Sanki o səhnəyə çıxmaq biraz onlara belə deyək də hardasa rahat gəlmir. Bəli, ola bilər. Amma mən inanıram ki, amma bizim məntiqimiz odur və hal-hazırda proses gedir və bir növ inandırma ərəfəsindəyik ki, bu çox yaxşı bir şeydir. Çünki keçən ildə olub. Keçən ildə Azərbaycan spikerlərimiz vardı. Çox da əla. Bilgimiz var yəni bizim əslində. Bizim mütəxəssislərin bilgisi var. İfadə etməyimiz lazımdır bunu. Ola bilsin zaman uyğun gəlməyə bilənlər var. Mən orada açığı, yəni bu haqlarına girməyim heç bir şəxsin. Zaman uyğun gəlmir, proqram uyğun gəlmir, adam mütəxəssis deyiləm bu sahədə deyil. Hörmət edirəm. Amma bizim məqsədimiz nədir, Xanalvan bəy? Əgər orada məsələn, Steven Van Haren varsa, orada belə deyək də, Doktor Erdən Or varsa, Tarkan Batgün varsa, bir də Əli müəllim olsun. Məsələn, Gürcüstandan gələn spikerlərimiz var, Qazaxıstan Federasiyasından var, Özbəkistandan var. Bizim əslində məqsədimiz regional olmasıdır. Türkiyədən təbii ki var. Bu konferans üçün həmin Əli bəyi tapa bilmişik yoxsa? Var, bir neçə Əli bəy. Ötən konferansda necə? Birincidə. Vardı. Yəni bəli. Sadəcə sayını artırmaq. Keçən ilki əslində bizim konferansın dili Azərbaycan və Türk dili idi. Bu il isə bizim dilimiz, yəni beynəlxalq konferans olduğuna görə ingilis dilindədir. Əlbəttə ki, bizim konferansda belə deyək də sinxron tərcümə də var. Dinləyicilərimiz üçün var. Maraqlıdır. Yəni ki, o proses düzgün getsin yəni orada. Ekspertlərlə bağlı danışdıq müxtəlif ölkələrdən. Mənə hər zaman maraqlı gəlib ki, hansı ölkənin yanaşması mental olaraq məsələn bizim futbola daha yaxın hiss olunur? Mental olaraq. Bəli. Məncə model olaraq, idarə etmə modeli olaraq tətbiq eləsək daha uğurlu olar. Mən tam səmimi deyim, bu sualı cavablandırmaq üçün yəqin ki, mənə bu sahədə 2 il yarım daha lazımdır. Yəni çünki ekspert deyiləm mən futbolda. Amma ən azından bu işi görən bir insan kimi mən düşünürəm ki, bizim öz coğrafiyamızın özünə məxsus bir yanaşması olmalıdır. Və bizim açıqcası müəyyən qonşu ölkələrdə bu uğurlu modellər var. Mən çox bunu ifadə eləmişəm əslində çıxışlarımda. Biz xaricdə gedirik məsələn oyunlara bax, uşaq futbol turnirləri olur da belə deyək. 15-14 yaşlar, 12 yaşlar. Biz orada çox yaxşı mübarizə aparırıq. Mən sualınızdan qaçmaq istəmirəm. Sadəcə vurğu etmək istədiyim məsələ, modelləri tətbiq etmək əslində mümkündür. Sadəcə belə deyək də onu ciddi kontrol etmək lazımdır. Tətbiq etmək lazımdır. Tətbiqi də kontrol etmək lazımdır. Uşaq futbolundan dediyim bağlı məsələn, xaricdə biz görürük ki, Manchester City-yə qarşı X bir Azərbaycan
klubu, mesela Sabah gözümün qarşısında Antalya'da o komandanı demək olar ki udacaqdı. Amma fiziki göstəricilər çox böyük fərq idi aralarında. O məşhur şəkil düşmüşdü keçən internetə. Mən oyuna baxırdım məsələn orada. Yəni o məsələdə biz ora qədər problem yaşamırıq əslində. Sadəcə o uğurlu yaşımızı artırmalıyıq deyə düşünürəm. Yəni o modellər artıq var, tətbiq olunur. İndi sizin sualınız sizə məxsus bir sualdır. Mən təxmin edirəm. Amma dediyim kimi mən icazənizlə bu sualı nə vaxtsa görüşsək, orada daha ətraflı cavablandıracağıq. Bizdə futbolumuzun ümumiyyətlə tez-tez futbolun inkişafı ifadəsi çox işlənir. Maraqlıdır bu konfransda deyilənlərdən, səslənən fərqli fikirlərdən yola çıxası olsaq, bizim futbolun əsas problemi nədir? Demək olarmı ümumiyyətlə idarə etmə modelidir əsas problem. Biz hələ onu tapa bilməmişik. Yəni konfrans əsaslı bu sualın cavabı çox qısa qalar. Çünki konfransın mövzusu müxtəlif və təbii ki orada futbol, məsələn orada bizdə mövzu var ki, futbolun inkişafı mövzusu var, regionda futbol mövzusu var. Mənim hər zaman inandığım bir prinsip var, ümumiyyətlə öz işimdə də onu tətbiq edirəm. Əgər mən bir model almışamsa, yəni özümə onu belə deyək də uyğunlaşdırmışamsa, idarə etmənin 4 əsas belə deyək də bir qanunu var, yəni bilinən. Planlaşdırmaq, yəni sonra təşkil etmək, sonra icra etmək, sonra nəzarət etmək. Yəni ağlımızdakı plan var. Planımız varsa demək bizim resurslarımızı tapmalıyıq. Resurslar tapılandan sonra biz artıq prosesə başlamalıyıq və nəzarət etməliyik. Mən deyərdim ki, ümumiyyətlə biznes olsun, X bir biznes. Mənim yanaşmam budur, yəni şəxsi yanaşmamdır. Bu kiməsə nəyisə öyrətmək deyil. Biz nəzarət hissəsində biraz geri qalırıq. Öz işimdə. O 4 komponentdən hansınasa başlamışıqmı? Düşünürəm ki, bəli. Və nəzarət hissəsində ilişik. Mənə görə budur. Biz də orada biraz səmimi, düzgün bir nəzarətdən gedir söhbət. Yəni bir qədər açsaq Səid müəllim, bura hansı kriteriyalar daxildir? Hansı aspektdən baxmalıyıq bu nəzarəti gücləndirmək üçün? Yəni söhbət məsələn futboldan gedirsə, futbolun standartları var da. Məsələn biz X bir qonşu ölkəni götürəndə ki, burada uğurlu oyuncular çıxır. Axı bu çox sadədir. Yəni necə çıxdı? Yəni əslində biz axı X bir ölkə götürək Özbəkistan. Məsələn. Biz məsələn Xusanovu bir böyük futbol ənənəsi də yoxdur bizlə müqayisədə. Burada sadəcə belə deyim də, yəni resurs yəqin ki ehtiyac var. Məsələn planlama var, resurs məsələsi var. Mən yenə deyirəm, bu sualın cavabını biz illər sonra daha yaxşı öyrənə biləcəyik mən düşünürəm. Amma o resurs da əlbəttə ki o prosesi başlayanda düzgün istiqamətdə aparılmalıdır və s. Və mən deyərdim ki, digər ölkədə var. Bəlkə də o biraz da mən şansa da buraxmaq istəməm, haqlarına girmək istəmərəm. Məsələn, bir iş gedir orada, məsələn, həqiqətən. Biz də bunu edə bilərik rahatlıqla. Sualınızın cavabına belə yekunlaşdırmağa çalışım ki, sonluq verim. Yəni, əgər biz kontrol etsək, proseslərdən nəticə tələb etsək, bəs niyə bu nəticə yoxdur? Və o zaman, yəni o nəticənin olmadığının səbəblərini öyrənməliyik. Niyə olmayıb? Səidə görə mi olmayıb? Səid yaxşı dərs keçmir, olmayıb? Yoxsa gələn tələbə mi, belə deyək də, dərsə hazırlıqsız gəlir? Biraz bura fokus olmaq lazımdır. Yəni, mən belə düşünürəm. Yenə də mən hansı bir konsepsiya irəli sürə bilmərəm. Gördüklərimi deməyə çalışıram. Çünki biz Qolat Sport Servisi olaraq uzun illərdir uşaq futbol turnirləri edirik. Biz bunu hətta bir dəfə Affanın qrantında qalib olub, orada da tətbiq etmişdik. Biz nə gördük Xanman bəy? Finala çıxan iki baş məşqçi bir-biri ilə belə deyək də dalaşdılar, dava etdilər orada. Biz bunu anlaya bilmirdik bunu. Biz sonra, illər sonra etiraf elədik ki, bəli, biz ora bir lipa oyuncusu almışdıq. Yəni, mən indi o kiçik bir misaldan, amma belə deyək də, o böyük bir cavab var mənə görə. Biz həmin vaxtı o meyarları təbii ki, özümüzə məxsus və ciddi şəkildə qəbul edib və düzgün olanı etdik və peşman da deyilik. Məsələ odur ki, yəni, orada biraz səmimi olmaq lazımdır.
Yəni o prosesdə. Bu mövzu sual konferansdan biraz çıxdı, amma olsun, amma vacib məqamlardır. yəni ən azından mən öz sizin platformadan istifadə edib öz fikrimi bildirməyə çalışdım, cəhd elədim. Yəni amma bu uzun bir prosesdir. Yəni ümumiyyətlə öyrənmək, təhsil, inkişaf etdirmək, bilirsiniz, dünyanın həmişə işi bu olub ki, necə mən təhsil sistemini inkişaf etdirim. Bu asan bir şey deyil ki, siz hazır aldığınız bir modeli gətirib tətbiq edəsiniz və nəticə alasınız. Çünki burada biz bir robotla işləmirik, proqram yazasınız ki, o işləsin. Biz insanla işləyirik. İnsan isə bunu tətbiqində problem yaşayırıq. Yəni bir futbolçu məşqçi onu niyə oynatmır? Çünki məşqçinin dediyi formatı, yaxud da planı, pası düzgün verə bilmədiyinə görə, edə bilmədiyinə görə o məcbur onu skameykada oturur. Bu eyni kontekstdən baxsaq, mən bunu belə görürəm. Səbəb maraqlıdır. Müxtəlif ölkələrdən gələn o ekspertlərin, futbol adamların kənardan bizim futbola baxışı nələr deyir, nələr ifadə edir. Yəqin ki, müzakirələr olur, həm konferansın gedişində, həm pərdənin arxasında. Yəni belə deyək, əslində bizim məqsədlərdən biri də odur ki, bu şəxslər buralara gəlsin, bizləri tanısın. Orada olan X bir birinci divizyon dediyimiz ligada oynayan bir klubun rəhbəri ilə tanış olsun. Onun da fikirlərini alsın. Bir-birinə, yəni iki gün birlikdəyik də biz. Tanış bizim, yəni o fikirlər də formalaşsın. Artıq bəli, bizim belə deyək də ölkədə belə bir komanda var, belə bir planları var. Bu belə deyək də bu bir kiçik bir pəncərədir. Qarşılıqlı şəkildə birimizə baxırıq. Əlbəttə orada elə ekspertlər var, təbii ki, dəfələrlə Azərbaycana gəliblər. Azərbaycan futbolundan məndən yaxşı bilirlər bəziləri, çünki adam 30 ildir bu sahədədir. Biz onlardan nəyisə belə deyək də ölkə haqqında yaxud da ölkələr haqqında davamlı fikirləri var. Təbii ki, Azərbaycanın son illərdəki məsələn Qarabağın uğurlarını hamı bilir. Bu yaxşı bir haldır. Bu FIFA futbol agentlərinin də işini asanlaşdırır bir növ. Baxın, bizdə belə bir komanda var. Tanıyır Qarabağı. Məsələn, bir ünsiyyətə girmək üçün bir səbəb olur əslində. Yəni bu əlbəttə ki, hal-hazırdakı artıq digər komandalarımızın və bu ilinki məsələn nəticələr çox fərqlidir. Siz məndən də yaxşı izləyirsiniz. Davamlı da görürəm gözəl xəbərlərinizi, yəni müsbət yazılarınızı, tənqidi yanaşmalarınızı yaxşı mənada. Yəni bu artıq onların da diqqətini çəkir və biz açıqcası FIFA agenti olaraq da biz Azərbaycan oyunçularına davamlı təqdim edirik. Yəni biz agentlərə, klublara bir də görürsüz onlar yazırlar, hə bu oyunçu atmışdınız, məsələn bu oyunçu yaxşı oynadı, yaxşı oynamadı, bizə uyğun deyil və artıq o fikirlər formalaşır. Amma futbolun ümumi inkişafı ilə bağlı olan məsələlərdə mən düşünmürəm ki, kimsə bunu rahatlıqla ifadə edə bilər. Çünki mən düşünmürəm. Dediyim kimi o insanların hərəsinin bir baxış açısı var. Və gördüyüm qədərilə də daha çox belə deyək də bu həmin bu şəxslər öz ölkələrində də əslində davamlı bu kimi proseslərin içində olublar, dəstək olublar futbollarına, yazı ilə, məqalə ilə, sponsor olaraq hər nə, yəni həmişə futbolun içində olan bir adamlar olub. Onun üçün onlar üçün kiçik bir uğur belə, yəni o inkişaf daha doğrusu böyük uğurdur. Mən belə görürəm. İndi dediyim kimi ölkəmiz haqqındakı fikri biz əsla elə bir iddiamız yoxdur, nəyisə biz göstərək əsla. Bunun üçün bizim dövlət qurumlarımız var, futbol qurumlarımız var. Yəni öz işlərində məncə layiqincə görməyə çalışırlar, cəhd edir hamı. Biz sadəcə bu işin içindəyik. Biz kiçik bir şirkətik. Sadəcə böyük hədəflərimiz var qısa olaraq. Konferansın əsas mahiyyətindən biri həm də mənim yaralı yerimdir uşaq futbolu. Bilirəm ki, akademiyaların sistemi, futbolçuların yetişdirilməsi mövzusunda da hansısa müzakirələr gedir. Sədməm, uşaq futboluna da müəyyən qədər tanışlığınız olan bir şəxs kimi çoxmu geridə qalırıq? O müzakirələri görəndə, o söhbətləri eşidəndə. Ümumiyyətlə işin hansı tərəfindəyik? Uşaq futbolu olaraq. Belə deyim. Yəni bir-iki misal verəcəm. Bir dəfə biz bir klubu, İspaniya klubunun burada tədbirini etməyə çalışırdıq. Yəni 100 Azərbaycan uşağı yığacaq, yəni belə bir planımız vardı. Klubun adını çəkə
bilərəmsə çəkim. Buyurun, buyurun. Atletika Madridlə danışırdıq ki, burada 2018 civarları ola bilər, yəni belə xatırlayıram. Burada bir tədbir eləyəcəkdik. Qarşı tərəf də mənə siyahı atdı, ödəniləcəklərin siyahısını. Dedi, neçə uşaq oldu? Dedim, yəni biz 100 gözləyirik, amma siz 70 falan nəzərdə tutaq. Tamam dedi. 70 nəfər üçün bizə bir siyah atmışdı. Təbii ki, onların qonaqlanması hissəsi var idi, gələn qonaqların və s. mütəxəssislər gələcəkdi. Burada biz o bir həftəlik bir iş görəcəkdik. Adamların sadəcə katapult deməyim, ona tərzi bir sistemin sadəcə Bakıya gəlib çıxma xərcini mən sizə deyəcəm. İndiyə qədər yadımdadır, 14.000 avroydu. Yəni adamlar və aparatlar gəlməsə bu iş olmayacaq deyirdi. Yəni mən o 2018 idi. Üzərindən xeyli keçib. Mən bir müəllimim və dataya, statistikaya inanan bir adamım. Və istifadə edirəm. Hal-hazırda agentlik olaraq da istifadə etdiyimiz sistemlər var. Bəli, onun üçün deməzdim, geridə qalmaq biraz fərqli bir yanaşmaya ortaya qoya bilər. Yəni mən sadəcə o yenilikləri tətbiq etmək lazımdır. Test etmək lazımdır. Heç olmasa test etmək lazımdır. Çünki dediyim kimi, bəlkə misalda mən burada futbol eksperti kimi çıxış etmirəm. Mən bir sahibkar və FIFA agenti kimi danışıram. Bizim uşaqların 13-14 yaşlarına qədər çox yaxşı nəticələri var xaricdə. 5 istəklidirlər. Sadəcə ondan sonrasını davam etdirmək lazımdır. Bunu əslində evdə ailə də bilməlidir, klub da bilməlidir, məşqçi də bilməlidir, uşaq da bilməlidir. Mən xatırlayıram, yenə bir misal verəcəm. Mənə görə isə burada heç kim mənə inciməsin, biz uşaq futbol klubları ilə də çox yaxşı əlaqələrimiz var. Bir dəfə yenə stadion yanından bir uşaq oyuncuya baxmağa gedirdim. İnanırsınız, orada bir epizod oldu. Rəqiblə oynayırlar bunlar sadəcə. Gənc uşaq, 12-13 yaşlı uşaqlardır. Məşqçi həmin o balada uşağa o qədər aqressiya göstərdi ki, bir topu vura bilmədi deyə oyun da bitdi. Yəni mən sadəcə keçib başqa oyun uşağa baxacaqdım. Uşaq orada tək başına qaldı və mən o uşağı getdim, yaxınlaşdım. Oturdum, küçüdə söhbət elədik, sakitləşdirdim və tanımıram. Sadəcə həmin vaxt o uşaq ətrafına baxıb kimdənsə nəsə istəyirdi sanki. Yəni axı mən imdad dilərim. Bir növ o böyük bir mənim üçün ciddi emosional bir hal yaratdı orada açıqcası. Bu uşaqların heç bir orada günahı yoxdur yəni. FIFA qaydalarına görə də ümumiyyətlə məsələn biz FIFA agenti olaraq 18 yaş aşağı yaş olan oyuncuları da təmsil edə bilirik. Məsələn, mən o lisenziyanı da almışam. Bir var 18-dən yuxarı, bir var 18-dən aşağı. Yəni orada ümumiyyətlə kitab 700-800 səhifəli idi, imtahan kitabı. Onun əmin edirəm ki, sizi hardasa bir 250 səhifəsi bəlkə biraz çox az olar. Uşaqların inkişafı ilə bağlı olan hissələrdir. Yəni o ciddi bir prosesdir. Ümumiyyətlə, indi uşaq futbol dediniz, akademiya dediniz və s. dediniz. Mən düşünürəm ki, o yaşa qədər hamı oynamalıdır. Yəni, nəticə olmamalıdır ümumiyyətlə orada. Nəticə, birinci yer, mən bunlar biraz mənə görə yanlışdır, amma mən onu da bilmirəm ki, orada o kim birinci olacağı necə müəyyənləşdirmək lazımdır. Çox güman ki, mən olsam, məsələn, mən özü istəsəm, bizim elə proqramlarımız da var, gələcək zamanlardan danışarıq sizə, müzakirə edərik. Biz, məncə, o uşaqlara dərs keçəcək olan insanların yanında başqa bir mütəxəssislər də olmalıdır o sahədə. Motivasiya verən, onları ruhdan düşməyə imkan verməyən, yəni, və yaxud da həmin müəllimlərin özlərini biraz daha səmimi şəkildə inkişaf etdirmək lazımdır. Belə də kütləviyə daha çox zəmin yaratmalıyıq. Nəinki nəticələri. Əslində bizim uşaq futbolunda müəyyən yaşa qədər nəticələr qeydə alınmır. Təəssüf ki, məşqçilərin hərəsinin özünün dəftərçəsi var. Orada nəticələri qeydə alırlar və turnir cədvəli formalaşdırırlar özlərindən. Yəqin ki, o elədir. Əlbəttə FIFA qaydalarına əsasən onsuz da onlar onu edə bilməz. Bəli. Mən sadəcə gördüyümü deyirəm ki, yəni rəqəm olmasa belə, amma uşağa olan oradakı o emosional təzyiq düşünürəm ki, bəs edir. Yəni, çünki o bir daha o topu udarlamayacaq.
bu qorxacaq onu vurmağa. Səid müəllim, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Ümid eləyək Qolot Sport Servisin regionda bir ilkdir bu konfrans. Ümid eləyək ki, yaxın gələcəkdə akademiyalarımızla, futbolumuzun inkişafı ilə regionda ilklər sırasında, siyahısında yer alarıq. Bir daha təşəkkür edirəm, minnətdaram dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün və sizə də bu konfransda ümumiyyətlə fəaliyyətinizdə uğurlar arzulayırıq. Mən təşəkkür edirəm Xanlan bəy, başda ilkin müəllim olmaqla, həmçinin sizin heyət, Nicat bəy, Səid bəy, yəni bu gözəl atmosferdə biz maraqlı bir məncə söhbət etdik. Ola bilsin ki, suallarınıza tam rəvi istəyən cavabları mən verə bilmədim, amma sizin heyəti indi buradan dəvət edirəm konfransımıza. Sizi orada görməkdən şad olarıq. Həmçində Sportinfo bizim konfransda da media tərəfdaşıdır. O da yaxın günlərdə elan olunacaq. Mən təşəkkür edirəm, minnətdaram və əlbəttə ki, buradan bir daha istifadə edib bu konfransda bizə dəstək olan, partnyorumuz olan başda AFFA olmaqla, həmçinin Coppersinator Türkiyədən, Acıbadəm Sports, Cevo Sport, yəni bizim dostlarımız və bizə inanan insanlardır. Ümid eləyək ki, bu konfrans ölkəmizdə, həmçinin regionda kiçik bir körpü olacaq. Bu körpüdən bizlər yaxşı mənada istifadə edib, bilgi, bacarıq, ünsiyyətimizi artıracağıq. Həmçinin də bir agentlik olaraq bizim bu dünya üzrə, yəni hədəfimiz odur, həmçinin tanınmaq, dürüst bir şirkət olmaq və düzgün təqdimat etmək və Azərbaycan futbolçularını, futbol kapitalını deyək, insan kapitalını daha doğrusu, xaricə çıxartmaq üçün imkanlar yaradır. Bizim inancımız budur. Çünki bəzi insanlar, spikerlər, Amerikadan gələnlər var, məsələn, Avropanın mərkəzindən, UEFA-da çalışan və yaxud həqiqətən bizim üçün baxanda əslində spiker siyahısına çox ciddi bir heyət var orada. Biz onları Bakıda, belə deyək də, qarşılamaqdan şadıq. Hər birinə indidən təşəkkür edirəm. Minnətdaram. Çox xoş oldu mənim üçün. Dəvətə görə təşəkkür edirəm. Burada olduğunuz üçün minnətdaram. Xoş sözlərə görə minnətdaram və sizə də fəaliyyətinizdə uğurlar arzulayıram. Belə, dəyərli Sportinfo TV izləyiciləri, bu dəfəki verilişimizin qonağı Qolot Sport Servisin rəhbəri Səid Bağırov idi. Səid müəllimlə Bakıda keçiriləcək beynəlxalq konfrans ətrafında yaranan suallara aydınlıq gətirməyə çalışdıq. Sizinlə isə növbəti verilişlərdə görüşmək ümidi ilə sağollaşıram. Hələlik deyirəm.